Xətmi Peyğəmbərə Qur'anda gəlib böylə nida. Mən sudan xəlq elədim, aləmi söylübdü Xuda. O səbəbdəndir ki, su tinətidir dünyanın. Ta əzəldən bu yana zinətidir dünyanın. Rəngi yox, hiləsi yox, yəni ki mutlaq, şəffaf. Ona bir rəng qatarsansa əgər, oldu müzaf. Sudur fir'onu edən qərq, qılan qət'i həyat. Su verib Həzrəti Musaya çətin anda nicat. Son qoyur gahı görürsən elə bir müşkilə su. Gahi yandırmaq ilə döndər qəlbi külə su. Elə varlıqdır ki su, kim onu idrak eləyər, mənəviyyatını cismindən əzəl pak eləyər. Necə dünyada su tək pak eləyən zat vardır, əhl-i beyt də bəşərə paklıq üçün meyardır. Cismi su pak eləyir, əhl-i beyt isə canı, yalnız onlardır edən cismi canı nurani. Suyun haqqında bunu söyləsəm ancaq bəs edir, Həzrəti Fatımənin dəhrdə mehriyyəsidir. Dağda, çaylarda, dənizlərdə gəlibdir dilə su. Bu fəxarətdən elə coşmadadır fəxr ilə su. Su cəmadatdır, dili yoxdur desin ki səninəm. Kimə dostam deyə, yaxud da deyə düşmənünəm. Bir axar su qabağın kəssin o əlbət duracaq. Qəlbin olsa duyacaqsan ki ne cür qışqıracaq. Haqqımı zayi eləmə, gəl məni çatdır yiyəmə. Nəhri əlqəm o zaman batmış idi böylə qəmə. Su kənarında suzundan yananın halına bax. Su qabağın kəsib haqqı dananın halına bax. Nə oleydi kimə aiddirsə haqqın bilə su. Az qalıb zülmün əlindən belə qalxsın zilə su. Bu sudan xəlq olunan dəhrüzü viran qalsın. Az qalıb çərxi fələk bu işə heyran qalsın. Fikr elə bir su ki məhriyə-i zəhra olsun. Gül tək övladları əmma ki ətəşdən solsun. Bir kiçik qız baxır əsrət ilə səqqaya tərəf. Utanır, baxmır Əbbas Rüqəyyaya tərəf. Çün başı nizədədir, ox da vurublar gözünə. Utanır ondan ötür ki, əməl etmib sözünə. Yetirə bilmib ətəşdən quruyan bir gülə su. Halbuki bəs eləyərdi o gülə bir gilə su. Xeymələrdən gələn əfğana əbəlfəz dözməz. Sudan ötri batar alqana əbəlfəz dözməz. Razıdır qəsdinə şəmşir ilə hami duralar. Kəsələr qollarını, həm gözünə ox vuralar. Məşki ağzında tutar, amma gələr əslində. Ona yox, məşkinə ox dəysə ölər əslində. Necə bir qeyrətə malikdir o Mövla görəsən. Yetişən vaxtı suya neylədi səqqa görəsən. Doldurub ovzunu suyla gətiribdir ələ su. Baxdı bir xeyli suya, vurmadı amma dilə su. Bu necə zülmüdür ya Rəb, nə müsibətdir bu. 6 aylıq Əli Əsqərdən ötür yoxdur su. Axırı mənzilidir şahi şəhidan qucağı. Çat-çat olmuş ətəşindən quruyub dil dodağı. İsti səhra və susuz körpə ola, haləti yox. Ağlamır, ağlamağa canda belə tavqəti yox. Körpə oxlandı və az ömrü yetişdi tamama. Diksinib açdı gözün, sanki deyirdi imama. Daha su istəmirəm, qana dönəydi belə su. Məni qaytar anama, verdi mənə hər mələ su. Zülm olunmuş o kəsə, kim ki həqin talibidir,
Su verilmib o kəsə, kim ki suyun sahibidir. Yar-ı ənsarını haqq uğruna qurban verdi. Özü cananı yolunda elə bir can verdi. Hələ tarix gözü görmübdü belə qurbanı. Hələ çərxin özü görmübdü belə qurbanı. Canını verdi fəda şah-ı şəhidan-ı zaman. Xab-ı qəflətdə yatan ümmətə əmr etdi o yan. Kərbəladan coşa dünyaya sala vəlvələ su. Kimsənin bəlkə yanaq qəlbi gözündən gələ su. Buna haqqanlar ilahi qalacaq mı yerdə? Nə zaman haqqın üzündən çəkilər bəs pərdə? Gözləri yolda qalanlar nə qədər gözləyəcək? Daha qeyrətli olanlar nə təhər gözləyəcək? Yenə bu ümmət o zalimliyə bicanə qalır. Yox ədalətdən əsər, haqq yenə əfsanə qalır. Yan kesib daş yenə məndən deyəcək qardaşıma. Nə rəvadır sevinim mənsə səlamət başıma. Azəra ağlayaraq qəlbivə daim çilə su. Ora düşmüş ləkəni bəlkə bu yolla silə su.